Oktyabrın 15-də Bakının Xudafərin Şadlıq Sarayında Borsalı İctimai Cəmiyyətinin təşkilatçılığı ilə cəmiyyətin axsaqqalı, tanınmış folklorşünas alim Elxan Məmmədlinin 70 illik münasibəti ilə, habelə Borsalı Cəmiyyətinin yubiley yaşını yaşayan üzvləri Telman Əliyev, Hacan Hadısoy, Hüseyin Yadigarov, Nəsib Nəsibli, İslam Məmmədov, Əsəd Təhləli, Ramiz Bəkirov, Firudun Qurbanov, Qiya Paskataşvili, Akif Əliyev, Sənəm Səbayil və Şahbaz Musayevin möhtəşəm yubiley mərasimi keçirildi. Mərasim giriş sözü ilə açan Borsalı Cəmiyyətinin sədri Zənəbxan Məmmədli yubileyarları təbrik edərək cəmiyyətin dəyərlərə hər zaman sahib çıxdığını və bu ənənənin bundan sonra da davam edəcəyini qeyd etdi. Sonra tədbirin aparıcısı şair Elbəy Cəlaloğlu çıxış edərək tədbirin səbəbkarı Elxan Məmmədlini səhniyə dəvət etdi. Elxan Məmmədli də qısa nitqində mərasimin təşkilində əməyi olanlara və bütün iştirakçılara təşəkkürünü bildirdi. Yubileyarlara Borsalı Cəmiyyəti tərəfindən təsis olunan xüsusi plaketlərin təqdim olunmasından sonra tanınmış elm xadimləri Akademik Ramiz Məmmədov, Professor Tapdıq Həsənov, Əli Şamil, Seyfəddin Altaylı, şairlər Osman Əhmədoğlu, Abbas Abdullah, Oktay Rıza, Qüdrət Kazımova, Güllü Eldar, Qəzənfər Məsimoğlu, Borsalı Cəmiyyətinin üzvləri olan Əmirxan Babaşov, Qiymət Məhərəmli, Axıska Türkləri adından İbrahim Bürhanov, Bəli Qirayət Ustası Eldos Bayram, eləcə də Aşıqlar Cahangir Quliyev, Altay Məmmədov, Tərmixan Borçalı, Şuşa Muğam qrupu, Aşıq Azər, Pərvanə Zəngəzurlunun başçılığı ilə Aşıq Pəri Pöhrələri qrupu, Kənan Gülməmməd və başqalarının olduqca anlamlı və yadda qalan çıxışları oldu. Tədbirin sonunda yekun nitqi ilə çıxış edən Borsalı Cəmiyyətinin sədri Zəlimxan Məmmədli mərasimin dövlət müstəqilliyi günümüz ərəfəsində keçirilməsinə işarə edərək bir daha yubileyarları təbrik etdi və bugünün hər il yubileyarlar günü kimi keçirilməsi ilə bağlı mərasim iştirakçılarına söz verdi. Möhtəşəm keçən yubiley mərasimi xoş ovqatla sona çatdı.